Xalq artisti Məleykə Əsədova plastik əməliyyat etdirməsi iddialarına cavab verib. Axşam Az xəbər verir ki, aktrisa bıçaq altına yatmadığını söyləyib. Qonaqcanlıq verilişinə gələn Əsədova aparıcı Aytəkin Mərdanovanın dəyişilmisiniz, əməliyyat olub sualına belə reaksiya verib. O qədər problem olur ki, teatr vaxtı əməliyyat olur. İllərdir deyirlər əməliyyat. Plastik əməliyyat mənim ürəyimdir. Gözəl saxlayıb gözəlləşirəm. Əməliyyatı yayda etdirəcəyəm.